insanın adətlərindən bir əsəbləşməkdir. Siz inanırsınız ki, əsəbləşmək bir çox hallarda adət olur adamda. Adət olur və onu tərk eləyə bilmir. Qəzəbin pisliyindən neçə cümə danışdıq. Bütün pisliklərini qoy bir tərəfə qəzəbin. Qəzəbin adət olmasının pisliyi hamısından ağır gəlir. Çətindir. Qəzəbə adət eləmək. Narkotik aludəçisi kimi bir şeydir. Qəzəb aludəçisi. Qəzəbə aludə olan adam. İnsan qəzəbə aludə olduysa onu rahat tərk eləyə bilmir. Bir dənə də sizə qayda deyim, bunu da təcrübə eləyə bilərsiniz. Maraqlıdır. Yaxşı adəti tərk eləmək asandır, pis adəti tərk eləmək çətin. Bunu təcrübə eləyə bilərsiniz. İnsan bir il filan əməli, yaxşı əməli eləyir, bir dəfə eləmədi və salam. Pozulur. Təcrübə eləyə bilərsiniz. Bir dəfə buraxdısa pozulur. Amma pis əməli bir dəfə eləmir, iki dəfə eləmir, mübarizə aparır, 10-cudan sonra yenə qayıdır. Pis adəti tərk eləmək çətin məsələdir. Əleyhissalam buyurur ki, La tusri'annə iləl qəzəb fəyətəsəllət aleykə bil adə. Buyurur ki, qəzəbə tələsməyin. İstənməyə tələsməyin. Özünüzü aram saxlayın. Qəzəblənməyə tələsməyin. Çünki yavaş-yavaş adət vasitəsilə sizə hakim olacaq. Bir dəfə, iki dəfə, üç dəfə artıq qəzəbə adət eləyəcəksən və o sənə hakim olacaq. Dini əldən alacaq. Çalış ki, qəzəbə adət eləməyəsən. İnsanı, mən sizə bir təhlükəli söz deyim ki, kafir eləmək həddinə zən çatdıra bilir qəzəb. Qəzəbin belə bir təhlükəsi var. Kafir həddinə çatdırır. İnsanın imansızlığının əlamətidir. İçində olan pis xüsusiyyətlərdən xəbər verir qəzəb. Amma bunu da deyim sizə ki, cəmaat barədə belə qəzavət eləməyin, bir əsəbləşən kimi deyə imansızdır. Cəmaatla bizim işimiz olmasın. Özümüzə aid eləyək bu məsələni. Özümüzə bağlı olsun. Özümüzlə əlaqələndirək. Başqalarına qiymət verəndə deyə inşallah bəlkə məsələn bunda bir xəstəlik var, sinir problemi var. Kimisə ittiham eləməyə tələsməyə ümumiyyətlə. İnsan var ki, onun fizioloji, bioloji problemidir. Və biri də əksinə sakitdirsə tez təriflənməyək. Bəlkə də təbiəti sakitdir. Özü ilə mübarizə aparıb belə olmayıb. Təbiətən sakit adamdır. İnsan özünə aid eləsin bunu. Ki, qəzəb cəhənnəm yoludur. Qəzəb elə bir yoldur ki, axırı cəhənnəmdir. Amma cəmatın barəsində qəzavət eləmə. Ümumiyyətlə, mən sizə kiçik qardaşınız kimi bir nəsihət eləyirəm ki, ümumiyyətlə, insanlar barədə tez qəzavət eləməyin. İnsanlara qiymət vermək kimi çətin şey yoxdur. Elə bilmə, iki vur ki, buna desən pistir, buna desən yaxşıdır. Onun ruhunun bütün dərinliklərindən xəbərin yoxdur. Bilmirsən, insana qiymət vermək çətin məsələdir. İki nəfər qəzəbini boğulur, məsələn, mən dini qaydalar deyirəm də sənə mənəvi. İki nəfər qəzəbini boğulur, birinə məsələn, yüksa baxılır. Məsələn, bir savab yazılır. Eyni qəzəbi iki nəfər boğur. Birinə 100 savab verir Allah, birinə bir savab. Qiyamətdə bu bəlli olur. Niyə görə? Bir adamın təbiəti əsəbi idisə, bir adamın təbiəti sakit idisə, bunun hər ikisinin qəzəblənməsinin eyni cəzası yoxdur. Buna güzəş çox olunur, digərinə yox. Ola bilər bir insan bir ildən qiyamətdə bunlar hamısı hesablanacaqdır. 50 dəfə qəzəblənib, bir insan məsələn 5 dəfə qəzəblənib. Bu 50 dəfə qəzəblənəni danlayarlar qiyamətdə, yüngül əzab verib cənnətə yola salarlar. Bu 5 dəfə qəzəbləni cəhənnəmə göndərirlər. Niyə? Ədalətsizlikdir. Xeyr, Allah ruhunun dərinliyindən, xasiyyətindən xəbərdardır. Deyirdi, sən belə bir təbiətin var idi ki, qəzəblə mübarizə aparmaq çətin deyildi sənə. Sən bu qədər imansızlıq elədin ki, qəzəbin qarşısını almadın. Amma bu bursuna çətin idi.
Bunun için mübarizə tələb olunurdu. Sözün qısası hamı bu və ya digər dərəcədə qəzəblə mübarizə aparmalıdır. Heç kəs də bəhanə gətirməsin ki, biz ailədə gözümüz açandan elə belə görmüşük. Belə görmüsən, zəhmət çək, islah elə, özünü düzəld. Qəzəb elə bir pis xüsusiyyətdir ki, şəhid də olsa bir adam qəzəbin cəzasını alacaq. Danışmışıq, çox işitmişsiniz ki, şəhidi dəfn edirdi Peyğəmbər. Peyğəmbər buyurdu ki, mələklər mənim hörmətimə ki, mən bunun cənazəsini qaldırmışam, hər tərəfdən sarmışdılar onun cənazəsini. Mələklər enib yerə. Peyğəmbər özü qəbrinə daxil olur, onun üzünü torpağa qoyur, onu dua eləyir. Anası da baxır, deyir ki, xoş halva ki, əzabdan amanda qaldın. Ki səni Peyğəmbər bu cür əzəmətlə dəfn elədi. Peyğəmbər baxır, deyir ki, ana tələsmə, qəbir onu elə sıxdı ki, naləsini eşitdim, şəhiddin. O şəhid ki, Peyğəmbər özəli ilə onu namazın qılıb və dəfn eləyir. Səbəb nədir? Səbəb budur ki, qəzəbliydi, ailəsində bədrəftar idi. Ailədə ürək sındırırdı. Allah yolunda şəhid olub, amma qəbir onu sıxır. Bugün dedim ki, az danışacağım. Ona görə sözümü bitirmək istəyirəm Quran ayəsi ilə. Ali İmran surəsi 134-cü ayə. Ayə belə başlayır: "Və sari'u ilə məğfirətin min rabbikum və cənnətin arduhəs səmavatu vəl ərz uiddət lilmuttəqin." Buyurur, tələsin. Tələsin Allahın bağışlamağına, Rəbbinizdən olan bağışlanmağa və genişliyi göylər və yer qədər olan cənnətə. Bu cənnət uiddət lil muttəqin, təqvallar üçün hazırlanıb. Bu cənnəti Allah təqvallar üçün hazırlayıb. Təqvallar kimlərdir? Üç xüsusiyyət sayır Quran. Üç şey bəsdir ki, insan cənnətə geçsin. Üç xüsusiyyət olsa bəsdir. Quran ayəsi oxuyuram. Bu cənnət hazırlanıb təqvallar üçün. Təqvallar kimlərdir? Əllədinə yunfiqunə fissərra evəzzərra vəlkazimin əlğəyz vəlğafinə əninnas vəllahu yuhibbul muhsinin. Üç xüsusiyyət. O kəslər ki, çətinlikdə və asanlıqda Allah yolunda bağışlayırlar, ehsan edirlər. Ancaq imkanı olanda yox, az imkanı var, o az imkandan da nəsə verir. Adam var elə mən gözüm açandan deyir ki, imkanım olsun, yaxşı olacaq. Kömək eləyəcəm hamıya. Gözləyir ki, milyon qazansın, özü gəlir mənə deyir, bilmirəm mənə niyə deyir. Ki, inşallah darıxmıyım, yaxşı olacaq. Yaxşı olacaq belə yaxşı da olmur. Çünki bu milyon gözləyir ki, qazansın, amma Quran buyurur ki, çətin vaxtda da, sıxıntılı anda da ehsan eləyir, gücü çatan qədər. Və ağır məqamında da, bu birinci xüsusiyyət. İkincisi, vəl kazimin əlğeyiz, qəzəbi udanlar. Ki bizim mövzumuza aiddir. Vəl afinə anin nas və cəmaatı bağışlayanlar. Cəmaata tez halal eləyin. Cəmaatdan çətin tutmayın. O mənə belə baxdı, bu mənə belə dedi. Yox, halal eləməyəcəm. Belə insanlar var, çətindir onlarla. Adam qorxur ki, birdən nəsə deyərəm, deyir halal eləməyəcəm. Amma gəldi bir üzr istədi, səhvin başa düşdü, üzrün qəbul elə qutar. Uzatma söhbəti, çünki Allah da səni onda çətin sorğu suala tutmaz. Sən tez keçsən cəmaat üçün, Allah da səni tez bağışlayar. Kimdə bu üç xüsusiyyət olarsa, Allah buyurur, vallahu yuhibbul muhsinin. Allah yaxşıları, ehsan edənləri, muhsin yəni yaxşılıq sahiblərini sevir. Deyə bilərsiniz, nə asan məsələdir, elə üç dənəyə cənnətə gedir adam, vallahi üç dənəyə cənnətə gedir. Allah cəhənnəm üçün yaratmayıb ki bizi. Allah bizi sevdiyinə görə yaradıb. Bu üç xüsusiyyət, bilirsiniz, niyə adam cənnətə gedir? Bu üç xüsusiyyət içəridə olan çox şeydən xəbər verir. Deməli, içəri safdır ki, bu üç xüsusiyyət var adamda. Deməli, ruhun qabiliyyəti var cənnətə getməyə. Üç xüsusiyyət olsa, bəllidir ki, bu saf adamdır. Yaxşı zamanda, çətin zamanda Allah yolunda ihsan eləyir, qəzəbini udur və cəmaatı bağışlayır. Bu üç xüsusiyyətə sahib olun, kifayətdir ki, cənnətə gedəsiz. Allah bizi cənnətli bəndələrindən qərar versin inşallah.